Ay Dr. Etminan 1356'da bu məntəqəyə təşrif gətirdi və əvvəl gəlib sünni mədənə, Rusay sünginə hüdudən 1 kilometr piyadrəvi ilə gəlib çıxıb əvvəl məhdudi iskarnımızə və məhdudi iskarnıdan piyada bir səmtə şumalı qərbə sarı gedib və porfirini burada müşahidə edib və o zaman da aydışır. Bilir ki, bura bir surət porfiridir və o qızarışımız zaman gedib irayə verib üstə və bu zamandan da fəndisim üçün ki, məntələ porfiridir və başlamışı bu işlər üstündə əncam tapıb. Əlləri də armasın, vaqən biz mədyunu zəhəmat ayı bütün itminanıq. Bu belə nəfərat hududən 3500-4000 nəfər burada. Müstəqimən bəl. Və müstəqimən burada işləyir və qeyri-müstəqim də hesablayanda hududən 10-12000 nəfər. Buradan təhərbən öz dilimiz çörək aparır. Biz bunun zahmatlarından təşəkkür edirik, baxan lütf edib və intizarımız var ki, hər il gələ bizim bu əməlkədlərimizə bir nizarət ola, bazid ola, rahnumalıq eləyə ki, nə inəməliyik, nə qeyməliyik. Sağ olun. Vaqan dəstəcəm Türkiyədə.